Proqramımızın ilkin mərhələsi müştəri təcrübə simulyasiyasıdır. Bu simulyasiyanın sonunda hər bir rəhbər özünə və komandasına öz filialına uyğun fəaliyyət planı hazırlayacaq. Yeni müştərilər nələri istəyir? Rəhbərlər olaraq daha yaxşı xidmət göstərmək üçün nələrə diqqət etməliyik? Buna görə də biz gələcəyə hazır olmalıyıq. Layihə özlüyündə bir neçə tərəfi əhatə eləyir. Layihənin filial tərəfi var, produkt tərəfi var. Eyni zamanda bankda bütün müştəri təcrübəsi ilə bağlı hər bir sahəni əhatə eləyir. Hedefimiz müşteri memnuniyeti ile iş performansı arasındaki bağlantıyı görerek şubelerin liderleri olarak sizlerin bu sürece nasıl tesir edebileceğinizi daha iyi anlamanızı umut ediyoruz. Biz bugün filiallarda müştəri təcrübəsini tamamilə dəyişməyi planlaşdırırıq. Bu yolda sizlerin dəstəyinə çox ehtiyacımız var. Uğurlar arzu edirəm proqramda sizə.